Qışda palçıq, yayda toz. Nə təcili tibbi yardım maşını gəlir, nə də ki taksi sürücüləri. 5000-ə yaxın əhalisi olan Axsunun Ərəbuşağı və Ağalarbəyli kəndlərinin dərdi oxşardır. Ümumi uzunluğu 5 kilometre çatan kəndlərin yolu ilə şagirdlər məktəbə, böyüklər isə işə yüzə gedib gələ bilmirlər. 20 ildir bax gözüm açandan bu yolumuzu belə görmüşük. Yay, qış bu yollarımız bu gündə. Uşaqlarımızı məktəbə göndərə bilmirik. Yağış yağır, bizim uşaqlarımız məktəbə gedə bilmir. Maşın sürə bilmirik. Dərənin dərinliyi düz yarım metrədir. 30 ildir bu yolda əziyyət çəkirəm, əzab çəkirəm, gəlib gedə bilmirəm. Bərbad gündədir yollarımız. Zapsas almaqdan yorulmuşuq. Mənim pensiyamın pulu ancaq maşının zapsasına gedir. Bu kəndlərdə yaşayan sürücülərin dərdi isə bir başqadır. Hər dəfə bu bərbad yol ilə gedib gəldikdən sonra ustalara müraciət etmək onları boğaza yığıb. Bu yüzdən kəndlərin sakinləri yolun tez bir zamanda asfalt örtüyə salınmasını istəyirlər. Asfalt vurulmuyor. Vurulanda bitum tökülüb Sovet dövründə. Sovet dövründən sonra yeganə iki kənddir ki, Ağalarbəyli Ərəbuşağı kəndi, bu kəndə asfalt vurulmuyor. Fikir verin, deyir, görünən bağa nə bələdçi lazımdır. Bu palçıqda uşaqlar palçıqla geyindirir, evdə gəlir, məktəbdən qaydanda, yəni bütün problemlər, üstü, başı, soyuq hava, qış fəsli. Xəstədən ötürü təcil yardım maşını çağırırlar. Gec gəlir. İndi biz onları günahlandırmırıq, amma yolumuz pisdir. Əsas məsələ odur ki, yol pisdir. 5 manat qazanlıqsa onun 3 manatı ustadadır. Bax, vəziyyətimiz, bir dənə xahişimiz yolun düzəlməyə, qalan şükür Allah hər bir şey qaydasında. Bu günə kimi aidiyyatı qurumlardan sakinlərə verilən düzələcək vədlər isə hələ də reallaşmır ki, reallaşmır. Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyinin mətbuat xidmətinin rəhbəri Anar Nəcəbli, Ərəbuşağı və Ağalarbəyli kəndlərinin sakinlərini narahat edən yol probleminin nə zaman həllini tapacağına belə aydınlıq gətirir. Dövlət proqramı çərçivəsində qeyd etdiyiniz Ərəbuşağı Ağalarbəyli avtomobil yolda daxil olmaqla ümumilikdə 157 km uzunluğa malik və 39 yaşayış məntəqəsini birləşdirən avtomobil yolların yenidən qurulması nəzərdə tutulur. Qeyd edim ki, bu yollardan 25 mindən artıq əhali istifadə edir və dövlət proqramına əsasən maliyyə vəsaiti ayrıldıqca həmin yolların növbəli şəkildə tərəfimizdən yenidən qurulması işləri icra olunacaq. Odur ki, sakinlər bir az da gözləməli olacaqlar. Əgər deyilənlər reallıqda öz əksini taparsa, o zaman Ərəbuşağı və Ağalarbəyli sakinlərinin də üzləri gülmüş olar. Aqil Əsədov, Elgiz Mahmudov, Axsu.